Bir dedi ki, Allah Ramazan ayında ibadetlerin kıymetini kaldırır. Ona göre insanlar teşvik olur ibadet eləməyə. Müştəri Allah'dır, insan da satıcıdır. Əməllərini verir ona. Allah da alır. Ramazan ayında müştəri özü deyir ki, baha alıram, namazı baha alıram, orucu baha alıram, bütün ibadetleri baha alır. Bu da təşviq edir insan ibadet. Qiymətlər qalxır. Özü də müştəri özü qaldırır qiymətləri. Görmüşük, qiyməti satıcı qaldırar, burada müştəri qaldırır. Deyib, baha alıram səndən. Bu sözləri danışanda bəzi, belə deyək də, aşıqlıya özünü vurmuş adamlar deyir ki, mən tacir deyirik, biz aşıqıyıq, filan oh, bu nədir, savabla duraq, əməl eləyək. Amma hələ biz tacir olaq. Mən özümə deyirəm, bizim bəzimizin halı qumarbazın halını oxşayır. Biz ömrümüzü şeytana uduzmuşuq, amma belə sözlər danışanda deyir, yox, biz tacir deyirik, biz cənnət şövqünə görə ibadət edirik. Valla, mən özümə deyirəm, hələ cənnətin həvəsi ürəyimə düşsə böyük şeydir. Odur ki, Allah xoş deyir ki, insan təşviqlə hərəkətə keçsin, təşviqlə əməl eləsin. Bu özü bir yüksək mərhələdir insan üçün. İkinci məsələ nədir? Niyə Ramazan ayında başqa ibadətlərə qapı açılır? Səbəb nədir? Səbəb budur ki, bu ayda insan maddi ləzzətlərdən çəkinir. Maddi ləzzətlərdən çəkindiyinə görə mənəvi ləzzətlərə şövq çoxalır insanın içində. Maddi ləzzətlərdən nə qədər azaldırsa, mənəvi ləzzətlərdən çoxaldır. Və burada bir mövzu ortaya gəlir ki, çoxunun dinlə davası bunun üstündədir. Bunu biz axır vaxtlar söz gəlib hər həftə demək olar cümələrdə buna işarə eləmişik. Bugün də istəyirəm işarə eləyəm və sözümü tamamlayam. Mövzu bu gəlir ki, deməli belə çıxır ki, bu din mənim ləzzətimin, maddi ləzzət almağımın düşmənidir. Çoxları buna görə dinə tərəf getmir. Deyim, mən təzə-təzə dünyanın həvəsi ürəyimə düşür, istəyirəm ondan faydalanam, din gəlir deyir ki, olmaz. Bunu azalt, yox, çoxalsın. Ramazan ayının orucu da belə bir xüsusiyyətə malikdir. Fəssəvmu yumitu həvən nəfs və şəhvətət təbə və fihi həyatul qəlb hədisdir. Buyurur ki, oruc həvai nəfsi öldürür, şəhvətləri zəiflədir və qəlbin həyatı orucdadır. Buna görə ki, zəiflədir. Nəfsi istəyi öldürür. Ona görə də həyat dirilir. Qəlb, üzr istəyirəm, qəlb dirilir. Qəlbin həyatı orucdadır. Bunun cavabı nədir? Necə həll edə bilərəm məsələni? Ən əsas mövzulardan biridir. Çoxu dindən ona görə qaçır ki, din deyir ki, mənəvi ləzzətə çatmaq üçün gərək dünya ləzzətlərindən azaldasan. Dava düşür mənəviyyatla ləzzət arasında. Mənəviyyatla ləzzət arasında dava düşür və bəzilərə də deyir ki, mən dinə tərəf ona görə getmirəm ki, din mənim ləzzət almağımın düşmənidir. Deyir, Allah məni qoymur ləzzət almağa nədənsə, ki, mənəviyyata çatmaq istəyirsənsə, gərək ləzzətin az olsun. Və mən də dünyadan faydalanmaq istəyirəm. Bu din deyir ki, oruç tut, şəhvətin zəifləsin, nəfsin zəifləsin ki, mənəvi ləzzətləri çox alasan. İnsan da baxır içinə, daxilinə. Görür ki, içimdə ləzzət almaq istəkləri var. Belə də yəqin hər bir insanda. Ləzzət almaq istəyi var. Bu yandan bu istəklərin yanında Allahın da məhəbbəti də var. Bunu da görür insanlar. Bəzi məktəblər də gəlir belə deyir. Deyir, bu ləzzətlərdən də istifadə elə, Allaha da tərəf get. Allahla səfa elə, dua elə, get günah elə, nə istəyirsən elə. Sən yaranmışsan bu ləzzətlərdən istifadə eləsən. İnsanlar da deyir ki, bəziləri ki, bax, din belə olar. Din belə olar. Ki, bu ləzzətləri də təmin elə,
dünyadan da faydalan, yanında Allah məhbəti də var, onu da qan elə. Onunla da bir cür münasibət qur. Hər anın deyir, öz yolu var Allaha tərəf getməyə. Əsasən məhbətdir. Bu cərəyanlar İslam daxilində də var, sufi cərəyanlarıdır. Sufilərin sözü budur. Sufilərin sözü budur ki, əsas Allahla bir münasibət yarat, xüsusən müasir sufilərin. Qalan da o istəklər filanlar üçün də var, onlar da öz yerində. Hansısa bir itayətə ehtiyac yoxdur. Xristiyanlığın da mahiyyəti budur. Ki sənin içində bir ləzzət tələblik var, onu qanı elə dünya ilə. Allah sevmək hissi də var, o da bu ona mani olmur. Get hərdən Allahla da danış, gül, dua oxu filan. Onu da təmin elə, bunu da təmin elə, yaşa özün üçün. İnsanlar da deyir ki, din budur. Yoxsa ki, gələsən bizim din kimi. Gəlir, deyir, yox, bunu eləmə, o çoxalsın. Bunu azaltmalısan ki, o çoxalsın. Bundan çəkinməlisən ki, o əlvə gəlib çatsın. O dini təbliğ eləmək asandır. Hamı üçün rahat dindir. Kimə danışırsan danış o dini, xoşu gələcək o dindən. Amma çətinliyi bundadır ki, deyəsən ki, nədənsə azaldasan. İndi mən bu sualın cavabını deyim, hərçənd ki, keçmişdə də çox demişəm. Ona görə çox uzun uzadı şərh eləmək istəmirəm və sözümü tamamlayayım. Məsələ burasındadır ki, dünyanın tutumu azdır. Bu dünya adlı yerin tutumu azdır. Onun bir xüsusiyyəti var ki, bu qəlb qabı, ruh qabı ki, bizə bu dünyada verilib, bunu bir qab kimi təsəvvür eləyək. Bunu dünya ilə doldursun, mənəviyyata yer qalmır. Bu qabın xüsusiyyəti budur. Dünyanın xüsusiyyəti belədir. Dünyanın xüsusiyyəti belədir. Dünyanın xüsusiyyəti budur. Bu dinin günahıdır. Deyə bilərdin ki, bəs Allah bizi əvəz bu dünyaya göndərməzdi. Birbaşa cənnətdə yaradardı. Məsələ bundadır ki, bizim istedadımız yox idi cənnətə gedək. Allah özü bu istedadı verərdi. Verə bilmir. Ona görə yox ki, qüdrəti yoxdur versin. Ona görə ki, bizim istedadımız yoxdur. Elə bir dərziyə bir kərpic verəsən. Deyəsən, ay dərzi, mənə bundan köynək tik, paltar tik. Dərzi deyə ki, yox, mən bunu tikə bilmərəm. Deyəsən, sən qüdrətli, güclü dərzi deyilsən. Bu dərzinin nöqsanı deyil. Daşın paltar olmaq qabiliyyəti yoxdur. İnsanın cənnətə getmək qabiliyyəti yoxdur dünyadan keçmədən. Gərək bu dünyadan keçə ki, o istedadı əldə eləyə. Ona görə bizi bura göndərib. Allah bizim ləzzətlərimizin qənimidir. Biz bu mərhələni keçmədən o dərəcəyə çata bilmərik. İndi bizim ləzzətlərimizin qənimi kimdir? Dünyadır. Allahdır. Elə bil ki, iki dənə qab qoyublar mənim qabağıma. İki cür yeməkdir. Diqqətlə qulaq asın, mən sözümü tamamlayıram. İki növ yemək qoyublar qabağıma, biri də kənardan mənə deyir. Deyir ki, bu yemək bundan çox ləzzətlidir. Bunu yiyib qarnını doldursun, o birisinə yer qalmayacaq. İndi mənim haqqım var, bu deyəndən hirslənim, qəzəblənim ki, sən mənə niyə belə deyirsən? O olanı deyir mənə, olanı deyir. Mən nəyin əlindən istənim? Bu az ləzzəti olanın əlindən istənim. Ondan imtina eləyim ki, sən qənimisən mənim ləzzətimin. Sən maniyəsən mənim ləzzətlərimin qabağında. Ona görə mən səndən imtina eləyirəm. Çəkil qırağa, qoy o çox ləzzətin qapısı açıq olsun mənim üçün. Bizim vəziyyətimiz dünyada belədir. Bu dünyanın ləzzətləri, dünyanın qaydası belədir. O qayda da Allahın üstünə atmayaq o günahı. Dünyanın nöqsanlığından yaranıb. Qayda belədir ki, bu dünyanın nemətləri ilə ruhu dolduracaqsansa mənəviyyata yer qalmayacaq. Allah sadəcə xəbər verir bunu. Allah sadəcə başa salır bizə. Ki, bax, bundan çox yeməyə ona yer qalmayacaq. Bunun nəticəsində bizdə hiss yaransın ki, bu az çoxun qənimidir deyə, çoxun qarşısında maniyədir deyə, mən bu azdan azığım gəlsin. Dünyadan çəkin bu mənadadır. Ki, mən başa düşüm ki, bu qoymur məni bundan artığına çatın. Elə bil ki, bir yerin qaydasını bizə başa salırlar. Məsələn, mən bir şəhərə, səfərə gedirəm, mənə bir nəfər başa salır ki, oranın qaydası belədir ki, məsələn, payızda orada hava çox soyuq olur. Sən indidən qalın paltar götür. Mən bu deyənin əlindən istənim orada soyuq olanda ki, sən mənə niyə dedin? Məntiq var bu sözdə.
Allah da bu dünyanın qaydasını bizə başa salır sadəcə. Ki sən bu ləzzətlərdən biraz azaltmalısan ki daha ali ləzzətlərə çata biləsən. Orucun fəlsəfəsi də budur. Orucda niyə insan başqa ibadətlərdən çox faydalana bilir? Çox ləzzət ala bilir. Çünki oruc zəruri ehtiyaclardan imtina deməkdir. Burada zəruri ehtiyaclardan imtina elədiyin səbəbindən mənəvi ləzzətlərə qabiliyyət daha çox olur insanda. Odur ki, bir dənə zikir deyirsən, başqa aydan çox yapışır adama. Bunu yəqin ki, mən qəribə söz danışmıram da təcrübə eləmişsiniz. Hamının halı burada oturub indi, yəqin ki, həmişəki aylardan fərqlidir hamının halı. Özdə deyirlər ki, bu ay fürsət də özünə qiymət verəsən. Bu baxımdan ki, Allah bunu göstərir ki, ən nə ki böyük bir şeysən ola bilərsən, o bu aydadır. Bundan artıq ola bilməzsən sən. Sənin ən gözəl halındır bu. Özün özünə qiymət vermək üçün də yaxşıdır. Yəni il ərzində ən yaxşı hal mübarək Ramazan ayındadır insanın halı. Bu nəyin səbəbindəndir? Çünki maddiyyat azalıb. Bu qaba yer vermişik. Elə bil bu qabı boşaltmışıq. Boşalıb, indi istedad tapıb mənəvi ləzzətlərdən faydalansın. Amma cənnətdə belə olmur. Cənnətdə belə olmur. Bir aləmdir ki, onun içməyindən içirsən içməli şeylərindən. Bundan azaltmır. Onun cinsi meyli ilə mənəviyyatı qarışıqdır bir-birinə. Onun içməlilərindən, yeməlilərindən yiyirsən, oranın qaydası başqadır. Cənnətdən danışır, deyir, ləhum fiha fakihətun və ləhum mə yəddəun. Əvvəl maddi tərəfindən danışır. Deyir, nə meyvə istəyirsən? Ürəkləri nə istəyir var onların qabağında? Bunlar ən aşağı şeylərdir. Nə istəsə? Deyir, elə bir şey yoxdur ki, beynindən keçə, ürəyi istəyə qabağında hazır olmaya. Yeməli, içməli, bütün maddi ləzzətləri təsəvvür eləyin. Onun ən fövqündə ürəyindən istəyən şey, ən artığını ürəyi istədiyi halda verir, dalıca buyurur, səlamun qavlən bir Rəbbir Rəhim. Və bu, ona mani olmur ki, bunlardan əlavə Allahlarından salam da var. Yəni, cənnətin mənəvi neymətləri. Cənnətin maddi neyməti mənəviyə düşməndir. Dünyanın qaydası belədir, birini çoxaldırsan, o biraz alır. Amma orada yox, orada yedicə həm cisim ləzzət alır, həm ruh qidalanır. Onun meyvəsində mənəvi də ləzzət var, maddi də. Bu necə olur? İnşallah qismət olsa gedib orada görərik. Orada görünəcək ki, necə olur ki, adam meyvə yiyir, hansısa bir neymətdən istifadə edir, həm ruhu ləzzət alır, həm cismani ləzzət. Onun xüsusiyyətini insan orada başa düşəcək. Bu dünyanın xüsusiyyətidir, dünyanın məhdudluğundan yaranan bir xüsusiyyətdir ki, birini azaltmasan, biri çoxalmır. O səbəbdəndir, yoxsa Allah bizim ləzzətimizin düşmənidir. Mən bunu cümələrdə çox demişəm, bir daha təkrar edirəm ki, haradasa Allah dedi. Bu cümləni də bu oruçluqda neçə cümlə var ki, mən ola bilər deyəm, bunun altından xət çəkin və yadınızda saxlayın. Biri də bu cümlədir ki, harada görsünüz, Allah bir ləzzətdən səni çəkindirir, deyir, imtina elə, bunu eləmə. Dəqiq bilin ki, onun əvəzində ondan artıq daha böyük bir ləzzət vermək istəyir sənə. Haradasa deyib bu ləzzətdən imtina ilə dəqiq bilin ki, artıq ləzzətin qapısını açmaq üçün sənə deyir. Çünki ikisi də səndə istedad yoxdur içində olsun. Birinin qabağını alırsa 100% bil ki, bu nəyinsə maniyəsidir deyə deyir bundan imtina ilə artığını verim sənə. Yoxsa Allah bizim ləzzət almağımızın düşməni deyil heç. Əksinə elə yaratmağında məqsəd budur ki, bizə ləzzət bəxş eləsin. Bir şey ki, ona görə yaradıb ki, bizə ləzzət bəxş eləsin, biz hərdən soruşuruq ki, Allah bizim ləzzət almağımıza müvafiqdir ya müxalif? Axı, müxalif deyil heç, müvafiqdir və yaradılışının məqsədi də budur. Mən insanı ona görə yaratmışam ki, o var olmağından ləzzət ala bilsin. Və bu ləzzətin yolunda bəzi xırda ləzzətlər, maniyələr var ki, onlardan çəkinmədən bu ləzzətin qapısı açıla bilməz deyə Allah bəzi ləzzətləri bizə qadağan edir. Və Ramazan ayında da orucunun fəlsəfəsi budur. Yoxsa bizim səhərdən axşamacan az qalıb, əziyyət çəkməyimizdən Allah nəsə qazanmır. Nədənsə imtina edirik, əvəzində nəsə gəlir deyə Allah deyib oruçdur. Yoxsa vallah bizə əziyyət verməzdi. Niyə əziyyət versin ki bizə? Biz bundan imtina eləməklə ardıca çox böyük ləzzət gəlir deyə Allah orucu bizə vacib eləyib. Bu olmasaydı, inanın mənə ki, Ramazan ayda olmazdı, oruc da bizə vacib olmazdı. Əgər arxasıca ləzzət gətirməsəydi,
Allah bizi həqiqi oruç tutanlardan, ibadət eləyənlərdən qərar versin inşallah.